Binəqədi rayonu İlham Hacıyev küçəsində məskunlaşan sakinlər işıq və yol problemlərindən şikayətçidirlər. Küçələrində yağışlı günlərdə hərəkətin demək olar ki, iflic olduğunu bildirən vətəndaşlar, həmçinin yolda işıq dirəklərinin olmaması səbəbiylə gecələr çox çətinlik çəkdiklərini qeyd edirlər. Lakin vətəndaşların problemi bununla da bitmir. Belə ki, yaxın ərazidə yerləşən qəbirstanlıqla evlərin arasında heç bir sədd olmaması, üstəlik küçənin də qaranlıq olması sakinlərin ciddi vahimə və narahatlığına səbəb olur. Daha ətraflı video reportajda. Mən pensionerim, yəni ki, təqaüddəyəm. Uzun müddət başqa-başqa işlərdə işləmişəm. Son məktəb direktoru və s. və s. Bir üç ildir bura köçüb gəlmişəm, ailə vəziyyəti ilə əlaqədar olaraq. Burada da ki, yol görürsünüz. Hələ bu indi çox gözəl bir vəziyyətdədir. Burada cəmaat dayanır. Buradan keçmək mümkün deyil. Burada mindən artıq burada ailələrdə o ailə üzvləri var və s. Səhər keçmək mümkün deyil, yağışda, palçıq və s. Şagirdlər məktəbə gedəndə iki ayaqqabı götürməlidir. Dəyişməlidir ki, məktəbə gedə bilsin. Bundan başqa, küçədə bir dənə işıq yoxdur. Qaranlıq düşür, burada olan zülmətlikdir. Buradan keçmək, özü də qəbirstanlıq burada yerləşir. Siz bilirsiniz ki, qəbirstanlıqla evlər arasında bir 300 metr məsafə olmalıdır. İndi bu bitişikdir. Nə olar, o vaxt belə düşübdür, belə də davam edir. Heç olmasa işıq qoysunlar bura. Dəfələr yazırıq. Artıq 3 ildən çoxdur yerli sakinlər, mən gəlinə qədər. 10 ildən çoxdur yazırlar. Bura bir dəfə asfalt və yaxud hər hansı bir işıq və yaxud qəbirstanlıqla evlər arasında bir məhdudiyyət, yəni ki, divarın çəkilməsi mümkün deyil, mümkün deyil. Hətta biz iki dəfə mən şəxsən, bir dəfə də burada bir qadın var, Mehriban xanımın qabulunda olmuşuq. Tadısı özü qabul etmir, indi o köməkçiləri qabul edir. Oradan çıxandan sonra yollar nazir, yol servisdən zəhv vururlar, deyir, get birbaşa İlham Əliyevə şikayət elə. Gör, bu adamlar nə qədər yağlanıblar ki, at qatdan nə qədər götürürlər ki, özünüz bilirsiniz, bunu açıq bütün dünya bilir. Nə qədər götürürlər ki, bundan sadəcə olaraq mənə deyir ki, İlham Əliyev. Ha, bu nə deməkdir? Bu nə deməkdir? İlham Əliyev ölkə üçün, bu xalq üçün, bu cəmaat üçün hər şey eləyir, hər şey eləyir. Yaxşı, bu insanlar məcər bu qədər azıblar yollarını. Nə üçün bunlar dövlətə qarşı təxribat aparırlar? Yaxşı, İlham Əliyev, hörməti prezidentimiz, bu qədər əziyyət çəkdi, Qarabağı aldıq və s. və s. Adi bir şey də o eləməlidir. Yol çəkdirməkdir prezident. Yol çəkdirməkdir, şıxdır. Gecə buradan keçmək mümkün deyil. Keçmək mümkün deyil. Hələ itlər bir tərəfə qalsın. İnsanlar vahimələnir, qəbirstanlıqdır və s. və s. Başqa bunlar görün. O, özünüz bilirsiniz, da demək lazım deyil. Bunlar nələrlə məşğuldurlar, nələr eləyirlər. Bunun hamısını gündəki o internetdə siz görürsünüz. Yaxşı, bunlar dövlətə qarşı nə qədər təxribat aparacaqlar. Burada sağ olsun yenə sakinlər özləri gətirib şeybin tökürlər və s. və s. Mümkün deyil belə eləmək. Yaxşı, dövlətə qarşı, yenə mən bu sözü yenidən təşkil edirəm. Dövlətə qarşı nə qədər təxribat aparmaq olar? Hə? Dövlət də hər bir vətəndaşının hüququnu müdafiə edir. Amma bizim hüquqlarımızı dövlət başçısı və yaxud birinci vitse prezident o bizim hüquqlarımızı müdafiə etdiyi halda məmurlar əksinə gedir. Bu nə üçün gedir? İnsanlarda dövlətə qarşı mənfi fikir yazmaq. Bundan başqa nə deyə bilərik? Yaxşı, bu nə qədər davam edəcəkdir? İl dönür, yenidən bir il artırırlar. Amma ki, yuxarıdan bunlara göstəriş verilir. İcra başçısı, sağ olsun, Allah verdi cənabları, dəfələrlə müraciət edib. Mavini, İlqar müəllim, dəfələrlə müraciət edibdir. Orada olan Azər müəllim və s. Yolun haqqında onlara müraciət edib ki, bu yol çəkilsin. Amma ki, yola baxan yoxdur. Bunları icra hakimiyyətini mənə eləcə onlar saymırlar. Ona görə ki, adi bir şeydə siz bunların villalarını görürsünüz və s. görürsünüz. Bunlar qudurub, icra hakimiyyəti onlar üçün heç kimdir. Mənə elə gəlir ki, indi bunu kim görsə, dövlət məmurlarından, tadosu yuxarıda oturan, prezident partından, yəni hiç tədbir görər də bunlara qarşı. Burası sakiniyəm, neçə ildir lazım olacaqlara müraciət eləmişik, heç kim baxmır da bura. İkinci, Ağdərə tərtər istiqamətində gələn döyüşlərdə iştirak eləmişəm. Hər ikimiz. Bəli, buradan yola salmışlar bizi döyüşlərə, buradan da gedmişik. Acınacaqlı, yağış yağanda yerimə yoxmur bu yolu,
Yani palçıq olur da. Günlə çıxanda toz torpaq olur. Maşınlar gedib gələndə toz eləyir. Uşaqlar var. Yani belə. Qeyd edək ki, Kanal 13 səsləndirilən fikirlərə görə məsuliyyət daşımır.